Əvvəla salam. Hər vaxtınız xeyir olsun. Mən Əsgərova Büsalə Nizami qızı. Daşkəsən rayonundan sizə üzümü tutub müraciət edirəm ki, heç bir qadının hüquqlarının taxtalanmasına yol verməyəsiniz. Mən 5 ildir artıq Poverisi sənətində işləyirəm. 2 qız evladım var. Uşaqlarımı elə əziyyətlə, 100 balayla da olsa, şükür Allahın gücünü saxlayıram. Heç bir yerdən köməyim yoxdur. Atam, anamdır, onlar da pensiyonerdirlər, pensiyoner adamdırlar. Onların sayəsində ayaq üstə durmağı bacarmışam. Çox sağ olsunlar. Allah ömür versin. Cəmi ata, analara ömür versin. Şimdi də mənim atama, anama. Allah kömək olsun. Utanıram, atama, anama deyim ki, elə hər il həmişə uşaqların məktəblərinin paltarıdır, əyin başıdır. Məktəb ləvazimətidir. Mən artıq utanıram, atama, anama deməyə ki, mənim uşaqlarıma həmişə siz alın. Paltarlarını. Pensiyonel adamdırlar. Yataqxanada yaşayır. Heç bir yerdə yenə deyirəm, köməyim yoxdur. 9-cu ilinə keçib ki, mən əziyyətlə, zülümlə uşaq saxlayıram. Həsənov Qalib Vilayətoğlu qaçıb gizləmir, alimenti ödəməkdən boyun qaçırır. Mən gedirəm, şikayət edirəm məhkəməyə. Məhkəmənin icra məmuru Xəyal müəllimə neçə dəfələrlə müraciət eləmişəm ki, xahiş edirəm, uşaqların adiyyətinin ödənilməsində köməkliyi eləyin. Belə olmaz, neçə ildir mən aliment ala bilmirəm. Doğru düzgün alimentini ödəmir uşaqlarının, alimentini ödəmir, ödəməklə boyun qaçırır, böyük şorda qaçıb gizlənir Bakıda. Neçə ildir mən əziyyət çəkirəm məhkəmə, demək olar ki, müraciət etmədiyim bir yer qalmıyor. Elmira xanım, Elmira Süleymanovdan belə, Süleymanovadan belə, Mehriban xanım Əliyevadan belə. Bu yer qalmıyor ki, müraciət eləməyəm. Odur ki, üzümü sizə tutub, sizdən kömək istəyirəm. Xahiş edirəm, yataqxanada yaşayıram. 2 qız evladım var. Gələcəyə layiqli, oxumuş bir evlad olmaqlarını istəyirəm. Maddi cəhətdən vəziyyətim ağırdır, çətinlik, çox çətinlik çəkirəm. 10 manatda gündəlik burada Pover işləyirəm. Onunla da bilmirəm, uşağın əyin başını alırım, yoxsa evin ərzaqını, radikunu alırım. Sizdən artıq dərəcədə xahiş edirəm. Mənə köməkli yedim. Bir ana olaraq, bir Azərbaycan qadını olaraq, sizdən xahiş edirəm, qadın hüquqlarının tapdalanmasına yol verməyəmsiniz. Artıq neçə ildir ki, mən məhkəməyə, polisə müraciət eləməkdən bezmişəm. Nə edəcəyimi bilmirəm. Mən müraciət edirəm, oradan yarım vərək sözlə mənə göndərirlər ki, bu iş icra olunsun, mətbuat müəllifinə məlumat verilsin. Ancaq hələ bir nəticə yoxdur. İcra başçı Abiyev Əyadan da qəbulunda olmuşam. Dəfələrlə xahiş eləmişəm ki, bu işlə mənə də köməkliyə edəsəniz. Mənə deyib ki, get ya, öl ya, yaşa. Mənim üstümə bir də gəlmir. Mənə şikayət etmə. Nə edəcəyimi bilmirəm. Sizdən artıq dərəcədə xahiş edirəm. Azərbaycanımızın birinci xanım, Mehriban xanım Əliyeva. Prezidentimiz Cənab İlham Əliyev. Qadın hüquqlarının tapdalanmasına xahiş edirəm, yol verməyəsəniz. Mən çox əziyyət çəkirəm. Odun ala bilmirəm. Qarşıdan qış gəlir. Uşaqların mənim başımı ala bilmirəm. Nə edəcəyimi bilmirəm. Üzümü sizə tuturam. Qadın hüquqlarının qorunmasında mənə köməkli edəsəniz. 9-cu ilinə keçir ki, mən aliment ala bilmirəm.
İcra məmuru Xəyal müəllim deyir, get hara şikayət edirsən et, bizə heç nə edə bilməyəcəksən. Sizdən çox-çox xahiş edirəm. Mənə köməkli gedin. Gedəndə məndən pul istədilər ki, 200 manat pul ver, Həsənov Qalif vilayət oğlunu tutaq gətirək. Getdim sələmlə pul götürdüm, verdim, amma yenə bir nəticəsi olmadı. Dava edərəkdən pulu qaytardım, dava ilə, nə zülüm bəla ilə pulu aldım, 2 ay saxladılar yanlarında. Qaytardım, pulu aldım, üstünü sələmini də özüm zülümlə qazandığım pulla üstünü düzəltdim, qaytardım, sələmçinin pulu verdim. Yenə bir köməklik olmadı. Üzümü sizə tuturam, sizdən artıq dərəcədə xahiş edirəm. Mənə və ki, o qız evladlarıma köməklik edəsiniz. Sizdən artıq heç bir şey istəmirəm. Ancaq istəyim ondan ibarətdir ki, Həsənov Qalib Vilayətoğlu alimenti ödəməkdən boyun qaçırır. Ödəmir. Xahiş edirəm, alimentin ödənilməsində mənim kənddə, Astar kəndində özümüzə məxsus olan evimizin satılmasında nə imkan vermir evdə yaşayın, nə satmağa imkan vermir, iki qız evladı ilə qalmışam yataqxanada, nə edəcəyimi bilmirəm. Sizdən artıq dərəcədə xahiş edirəm ki, mənə və iki qız evlatlarına köməklik edəsiniz. Sağ olun, Allah amanında, Allah sizə yar olsun.